Salamlar, vaxtınız xeyir olsun, əziz CBC Sport izləyiciləri, dəyərli futbol sevərlər. Biz hazırda Tovuz Şəhər Stadionuna bağlanmışıq, Tovuz Şəhər Stadionundan bağlanmışıq və Misli Premier Ligasının 6-cı turunun açılış qarşılaşması məhz bu stadionda keçiriləcək. Turan Tovuz Qərb derbisində Kəpəzi qəbul edir. Gələndi, Turan Tovuz əsas deyilir. Bəli, bu səsin müəllifi Əli Məmmədovdur. Vətən müharibəsi vaxtı ilə o ağrılı günlərdə düşmən gülləsi ilə üzvü olarkən Tovuzlu qəhrəman məhz vaxt gələr yenidən Tovuz Premier Ligada təmsil olunur. Ən böyük arzum budur demişdi. Və bugün həm Peşəkar Futbol Ligası, həm Turan Tovuz komandası həmin o qəhrəmanı bizim qarşımıza çıxarır. Əli Məmmədov, Azərbaycan gənci, Tovuz gənci, vətənsevər oğul, bax, indi tribunalar qarşısına çıxarılır və ona xüsusi hədiyə təqdim olunur və Turan komandasının forması 44 günlük o vətən müharibəsinin qəhrəmanına 44 nömrəli forma hədiyə olur. Tovuz və Gəncə futbol təmsilçiləri uzun müddətdən sonra Premier Ligada üzə gələcək. Ötən mövsüm 1-ci divizyonda qarşılaşmışdılar bu kollektivlər, ancaq artıq 9 ildən sonra Premier Ligaya qayıdan Turan Tovuz və ya Tovuz futbolu Premier Liga çərçivəsində məhz Qərb derbisini yenidən azarkeşlərdə yaşatacaq. Bugün çox gözəl hava var Tovuz şəhər stadionunda futbol üçün. Həm hava şəraiti gözəldir, həm tribunaları dolu görmək olduqca maraqlıdır. Komandanın baş məhcisi yeni təyin olunan və ilk oyununa çıxaran komandasını Tərlan Əhmədovdur. Belə-belə artıq qarşılaşmaya start verilir. Qərb derbisi başlayır. Turan futbolçuları üçün qurular xəyal Nəcəfovla qümmətli səhvələrdir. Yəyəlman keçir. Təhlükəli ilk hücum cəhdi meydan sahiblərindən gəlir. Out. Turan Tovuzun futbolçusu, bax bu epizodda Xəyal Nəcəfov Yusuf Nəbiyevlə mübarizədən sonra yerə yıxıldı. Xəyal Nəcəfovun yerə yıxılmasından sonra arada idi bir-birinə və Cərbə meydançasına zərbə indirilir və son anda Kamran İbrahimov. Xəyal Nəcəfov, Xəyal, Berazizdanlı görür, Berazizdanlı. Topun qapının yanına vurur, çox mükəmməl hücum oydu. Çox əla ötürmə idi, Berazizdanlı. Topu saxlamadan qapıdan keçirməyə çalışdı. Xəyal Nəcəfovdan zərgər dəqiqliyi ilə ötürmə idi. Cərmi meydançasına hətta birbaşa zərbə idi bu və uzaq güncə ötürmə kimi qiymətləndirsək Benaziz Dao topa toxunsa da toru yandan silkəliyir. Bu arada Samir Məhrəmli özü zərbə indirir və qapı tirindən qoydur top. Çox təhlükəli vəziyyət Turanın qapısı qarşısında. Samir Məhrəmli topu çox gözəl saxladı. Oduva aldatdı rəqibini. Natan, Natan Oduva, ara ötürməsi, Rudeyman. Kəfəs 0. Bir neçə dəqiqə əvvəl Samir Məhrəmli baxımlı zərbə ilə topu qapı tirinə tuşladı, ancaq Runeyeva dəqiq zərbə indirdi. Futbol sardan çatışmazlıqları aradan qaldıracaq və yaxın müddətdə Kəfəs komandası da etimadı doğrulacaq. Belə ilə ikinci 45 dəqiqə başlayır. Tovuz şəhər stadionunda meydan sahiblərinin minimal hesabı üstünlüyü var ilk hissədən sonra.
Samir Bəhrəmli. Zərbə indir Samir Bəhrəmli və qapçı yaxşı oynadı Tərlan Əhmədli. Nəcəfov ötürmə uzaq güncə. Hücum davam edir. Qapı qarşısında ötürülür top və yerə yıxılan futbolçu var orada. Hakim Turan Tovuz futbolçusunun qaydanı pozduğunu bildirir. Bu Natan Oduva'dır. Vara baxılacaq. Vara baxılacaq. Yusif Nəbiyevin məncə epizodu gözdən keçirilir baş hakim tərəfindən. Cərimə meydançasında bax, bu da epizod. Bu da epizod. Ergin Lidzi top yapışmış rəqibindən penaltı işarə verilir zərbə və gol Rudeva dubl edir Turan Tovuz fərqi artırır 11 metrlik zərbəni dəqiq yerinə yetirir Rudeva və Tovuz şəhər stadionu növbəti dəfə gol sevinci yaşayır. Rudeva dubl etdi. Ahmet Ayzaya ötürmə cərimə meydançasına və tərs vuruş az qala. Az qala avtogol müəllifi olacaqdı. Əlicanov topu meydanda saxlayır. Əlicanov ötürməsini etdi. Ergebrinçə zərbə indirir. Qapı dirəyi. Qapı dirəyi xilas edir Turan Tovuzu. Mixail Ergebrinçə fərqi azaltmağa yaxın oldu. Və belə ilə Vüqar Həsənli qarşılaşmanı başa çatdırır. Tovuz şəhər stadionunda